Bir də məlumatı nəzərinizə çatdırmaq istərdim. Baku TV olaraq biz də hadisə yerindəyik. Hadisə Binəqədi rayonu Abay Kunanbayev küçəsində yerləşən meyvə sexlərindən birində partlayış baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi, eyni zamanda texnikası, polis əməkdaşları, həmçinin təcili tibbi yardım briqadası, 15 təcili tibbi yardım briqadası cəlb olunub. Hadisədə xəsarət alanlar və ya ölənlərlə bağlı hələlik ki, heç bir məlumat yoxdur. Bununla bağlı daha ətraflı məlumat verəcəyik. Ərazidən də gördüyünüz kimi ərazi yaşayış binasına yaxın yerdədir və bura Fövqəladə Hallar Nazirliyinin canlı texnikası cəlb olunub və hadisənin qarşısını almaq üçün tədbirlər həyata keçirilir.